Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Əziz izləyicə, bugün bir mövzuya toxunmaq istərdim. Yəqin ki, çoxlarınız baxıbsınız sosial şəbəkələrdə, TikTok'da, Instagram'da, YouTube'da, həmçinin bəzilərdə bəlkə efirdə baxıbsınız. Deməli, Xoşqədəm Hidayət qızının verilişində bir psixoloq bir fikir söylüyor. Qaynatalı, qaynanalı evə gəlin getməməlidir. Yəni, addeni yaşamağa aldılar, ayrı yaşamağa aldılar. Və burada 60%, 70%, bəlkə də ondan da çox qızlar yazdı ki, bəli, düz deyir, daha doğrusu qızlar yox, gəlinlər, bəli, düz deyir, ayrı yaşamalıdırlar, çoxları gəlini alanda elə bir sanki qulluqçu alır, o birisi oradan yazdı, bəli, düz deyir, sanki kölə alırlar, nə bilim, nökər alırlar özlərinə, gəlin ancaq ərinə, uşağına qulluq eləməlidir. Yəni bizdə belə deyək, sanki gəlini qulluqçu kimi alırlar. Düzdür, orada yaxşı fikir də yazan xanımlarımız oldu ki, misal üçün, mən neçə ildir qaynənəmlə yaşayıram, heç bir problem də yoxdur, böyükdür, nə bilim, qulluğunda da dururam, o da maa kömək edir, filan beş məkan. Ancaq o, belə deyək, mənfi rəy yazanlara ki, hansı ki, söylüyürlər ki, ay, belə deyək, gəlini alanda qulluqçu kimi alırlar, nə bilim, nökər kimi alırlar o qadınlara. Sizə bir söz deyim, o söz deyəndə özünü düşünsün. Düzdür, mən sosial şəbəkələrdə bir çoxuna cavab verdim, yəni rəylərinə fikir yazdım, amma heç hansı cavab yazamadı. Çünki, belə deyək də, cavabsız qaldı, heç özləri də bilmədilər nə yazsınlar. O insanlar ki, o gəlinlər deyir ki, çoxları gəlini qulluqçu kimi alır, kölə kimi alır, nə bilim, nökər kimi alır. Sizə bir sualım var. Siz özünüz tək yaşayanda, yəni ərlə, belə deyək də, ər, uşaq bir yaşayanda addən evdə qaynatasız, qaynanasız, siz özünüz yemək pişirməyəcəksiniz, çay dəmləməyəcəksiniz, nə bilim, paltar yummayacaqsınız, ev işlərini təmizlik etməyəcəksiniz, yoxsa eləyib üstündə oturacaqsınız. Onda nə oldu? Kölə olmuşsunuz, qulluqçu olmuşsunuz, nə bilim, nökər olmuşsunuz. Ancaq qaynənə sizlə bir yerdə qalanda ucu nökər olsunuz, kölə olsunuz. Siz tək qalsanız da yemək də pişirəcəksiniz, paltar da yuyacaqsınız, evdə təmizləyəcəksiniz. İndi çox yerdə heç belə deyək, qaynətə tez dünyasında şey bir dənə qaynənə olur. Sən yemək pişirirsən, bir boş qaf qaynənəyə qoyanda, bir stakan çay artıq süzəndə qaynənəyə, nə bilim, ev təmizə, ev də deyəndə öz evində. Qaynənə bir otağa yığışır, spalini sənin olur, qonaq otağı sənin mebelin olur, uşaq otağı sənin, nə bilim, öz evini təmizləyirsən. Onda nökər olursunuz siz. Ha? Yəni, qaynənəyə bir, belə deyəndə, stakan çay vermək, nə bilim, bir boş qaf yemək pişirmək, qabağına qoymaq, onda nökərçilikdir. Yəni, bu nə düşüncədir sizdə şey edirsiniz? Siz düşünmüsünüz ki, onların bu günü sizin sabahınızdır. Siz də sabah qaynına olacaqsınız. İndi yazacaqlar ki, ay, biz olanda gəlini addeni yaşayır. Bəs siz düşünmüsünüz, sabah Allah sizi heç 40 ya 50 yaşında, 60 yaşında elə xəstəliyə duçar elər ki, siz pasiyent xəstəsi olarsınız, onda sizə də gəlin baxmaz və onda başınızı hara qoyacaqsınız? Yəni, bir düşünün nə yazsınız. Sadəcə sizə xeyir eləmir. Siz deyirsiniz ki, misal üçün, işdən gəldiyiz, öyə, ayaqlarınızı qaldırasınız göyə, başlayasınız TikTok'da, Instagram'da ona yazma, buna yazma, bu da ucu, belə deyim, qaynana, qaynata da buna razı olmur axı. Siz deyəcək ki, yemək pişirin, filan, beş məkan, bu da ucu sizə xeyir eləmir. Amma tək qalsanız, bəyək dediyim kimi, gələcəksiniz öyə, TikTok'da, orada, burada, sonra da ərdə gələndə yemək yoxdur ki, gedək restorana, gedəcəksiniz restorana, o silikonlu, silikonlu nədir, dodaqlarınızı belə edib, caynaqlarınızla belə tür şəkil çəkdirəcəksiniz, hə, bu da gününüz keçdi. Çünki görürsünüz ki, o bir şey eləyir, bu bir şey, siz də onun bəhsinə girirsiniz. Yəni, belə olmaz. Nə oldu? Qaynənə pis oldu. İndi deyirsiniz ki, ayrı evdə yaşamalıdır. O evi kim alacaqdır? Siz özünüz. Onda belə eləyin, da. Ərlə o kimi ki sevirsiniz, oğlanla ikinizi gedin kiriyə və öz pullarınıza özünüz ev alın, sabahsı gün yola getməyəndə də satıb bölüşərsiniz. O Amerikada, Avropada necə eləyirlər, siz də eləyin. Ne eləmsiniz? Nədir qaynata sizə ev alacaqdır, sizə qızıl alacaqdır, gedəndə ananız ki, soruşur ki, oğlan evi var,
Nə bilim, hansı qızılları gətirəcəksiniz? Qızıllar alacaq, oğul böyüdəcək, təhsil verəcək, yeməyəcək, içməyəcək. Sonra da ki, siz naz edəcəksiniz ki, mən qaynənənlə istəmirəm qalmaq. Nə oldu? Aldığı ev yaxşıdır, ondan sonra o aldığı qızıllar yaxşıdır, böyüdüyü oğlan yaxşıdır, ancaq qaynəta qaynənə pisdir. Siz düşünmüsünüz, sabah da siz o elə olacaqsınız. 90-cı illərdə, bəli, o vaxtlarda dava, dalaş var idi. Ancaq qızlar düşünmürdülər ki, boşanmaq. Sözləri çəp gəldi, nəsə bir oldu, elədi. Gedirdilər atasının evinə, bir iki gündən sonra da gəlib, barışıb eləyib, apardı. Ta qızların ağlına gəlmirdi ki, boşansınlar. Yazısız ki, o vaxtı qızlar hüquqlarını bilmirdi. Siz indi hüquqlarınızı bilsin, nə qazanırsınız, ha? Gerisi bir uşaqla, iki uşaqla boşanırsınız, hə, boşanırsınız, hazırsınız, pisi yox. Sabahsı günü altınızda maşın. Haradan alırsınız? İşdən. Gedirsiniz üzrə kiminsə, hasa bir imkanlı şəxsin 6-cı, 7-ci arvadı olsunuz. O da maşın alır, nə bilim. Dövlət, belə deyək də, o kim ki elə qadınlar boşanır, sabahsı günü altında maşını filan, 5 məkan o pis yola düşür, onları araşdırmalıdır ki, bunlar hansı yolla alıblar? Əgər elə nəsə pis hərəkət var, onu da uşağı alıb atıya və verdiyi alimenti də təzdən anadan alıb atıya vermək lazımdır ki, qoy uşağa baxsın. Sizinki elə o olsun, gedəsiniz bir uşaq, iki uşaq şey edəsiniz, hüquqlarınızı bilirsiniz. Hüquqlarınızı bilib nə qazanırsınız? 2022-ci ildə statistikaya baxıblar ki, boşananların 40%-i, evlənənlərin 40%-i boşanıb. Keçən il isə 2023-cü ildə 60%-i, yəni evlənənin 60%-i. Bu ildə yəqin ki, 80-ə qalxar. Sizin kimi o düşüncəsiz qadınların sahəsində. Və indikilər hüquqlarını bilir. İndikilər nə hüquqlarını bilirlər? Hüquqlarını bilsələr də ancaq belə deyək, namuslarını bilmirlər. Gedirlər hansısa kişinin 6-cı, 5-ci arvadı olurlar. O bundan maşın alırlar, nə bilim, qırqızı, paltar alırlar. O yazıq oğlanlarda alimət verir. Mən bugün o müəyyən o düşüncəsiz qızlar haqda danışdım, düzdür. Bəzi qızlarımız var, gözəl, belə deyərdim, ağıllı, kəmalı gedirlər, gədə güdüyə də qismət olurlar. Bəzi qaynənələrdə pis olur, mən tək gəlinlər deyimləm. Söhbət bugün o düşüncəsiz yazan gəlinlərdən gedir. Ancaq mən gələn videomda da qaynənələr haqda da danışacağım, ondan sonra belə deyək, o gədələr haqda da danışacağım, həmçinin boşanmaların səbəbi çoxu nədəndir? Yəni ona görə deyirəm ki, biraz ağlınızı başınıza yığın, hüquqlarımızı bilin. Hüquqlarınızı bilsəz də namusunuzu bilmirsiniz, qeyrətinizi bilmirsiniz. Yəni biraz belə deyim, düşünün. Düzdür, bu videom çoxlarının xoşuna gəlməyəcəkdir. Ay deyəcək ki, yəni boş-boş danışır. Boş-boş danışmıram vallahi. Yəni düşünün, siz özünüz tək qalanda məyər qulluqçuluq evinizi təmizləyib eləmsə bu qulluqçuluqdur. O necə deyərlər, atasözü, qadın həm evin xanımıdır, həm qulluqçusudur. Yəni qulluqçu yox, yəni bir dənə çay süzmək, bir dənə yemək pişirmək, ev təmizə qulluqçuluqdur. Və qaynənə sizə, qaynətə sizə ev verir, oğul böyüdür, o oğlu böyüdənə kimi o, üzr istəyirəm, o itin sözünü götürür, bu itin sözünü götürür, o müdürün sözünü götürür, evinə çörək pulu gəlsin və zulumla da oğlu böyüdür ki, sabah siz gələsiniz, qaynənənin qaynətanı bəyənməyəsiniz. Deyəsiniz ki, mən onlardan yaşamaq istəmirəm və bunu düşünün axı. Siz özünüz də bugün anasız, sabahsı günü siz də özünüz görürsünüz ki, uşaq üçün nə zulüm çəksiz böyütməyə. Yəni siz elə danışsınız, düşüncəsiz, düşüncəsiz. Nəysə, hər kəsə təşəkkürlər.